Salam əziz tələbələr, mən Aidə Sadıqova, Master Nömrəli 1 Tədris Mərkəzinin İngilis Dil Müəlliməsi. Bugün sizə kursumuzda keçirilmiş sınaqdan İngilis Dil suallarının izahını verəcəm. İlk növbədə, ilk 5 sual listinglə bağlı suallardır və listingi qulaq asmamışdan əvvəl bunu deyə bilərəm ki, sizə imtihanda listing dinlədilməzdən əvvəl müəyyən vaxt veriləcək ki, suallarla tanış olasınız. Bu hansı cəhətdən yaxşıdır? O cəhətdən yaxşıdır ki, siz əvvəlcədən suallara baxdıqda artıq sizdə müəyyən fikir formalaşacaq ki, listingdə söhbət nədən gedir və daha sonra listingə qulaq asıb yenidən suallara qayıtdıqda artıq cavabı tapmaq sizin üçün daha rahat olacaq. Gəlin, indi listingə qulaq asaq. Okay, Jim, you wanted to see me about your textile design project. That's right. I've been looking at how a range of natural dyes can be used to colour fabrics like cotton and wool. Why did you choose that topic? Well, I got a lot of useful ideas from the museum, you know, at that exhibition of textiles. But I've always been interested in anything to do with colour. Years ago, I went to a carpet shop with my parents when we were on holiday in Turkey. And I remember all the amazing colours. They might not all have been natural dyes. Maybe not. But for the project, I decided to follow it up. And I found a great book about a botanic garden in California that specialises in plants used for dyes. Okay. So in your project, you had to include a practical investigation. Yeah. At first, I couldn't decide on my variables. I was going to just look at one type of fibre, for example, like cotton. And see how different types of dyes affected it? Yes. Then I decided to include others as well. So I looked at cotton and wool and nylon. With just one type of dye? Various types, including some that weren't natural, for comparison. Okay. So I did the experiments last week. I used some ready-made natural dyes. I found a website which supplied them. They came in just a few days, but I also made some of my own. That must have taken quite a bit of time. Yes. I thought it'd just be a matter of a teaspoon or so of dye, and actually that wasn't the case at all. Like, I was using one vegetable, a beetroot, for a red dye, and I had to chop up a whole pile of it. So it all took longer than I'd expected. One possibility is to use food colourings. I did use one. That was a yellow dye, an artificial one. Tartrazine? Yeah, I used it on cotton first. It came out a great colour. But when I rinsed the material, the colour just washed away. I'd been going to try it out on nylon, but I abandoned that idea. Were you worried about health issues? I thought if it's a legal food colouring, it must be safe. Well, it can occasionally cause allergic reactions, I believe. Aha, gəlin də suallara baxaq. Birinci sualda nə deyir? Birinci sualda deyir ki, Jim eventually decided to do a practical investigation which involved. Deyir ki, Jim nəhayət ki, qərara gəldi ki, praktiki bir araşdırma eləsin, hansı ki, əhatə edir. Nəyə əhatə edir? Burada bu sualın cavabı hardadır? Gəlin baxaq. Deməli, bu sualın cavabı buradadır. Yes, then I decided, gəlin bunu işarə edeyim. Yes, then I decided to include others as well. Daha sonra mən qərara gəldim ki, digərlərini də daxil edim. So, I looked at cotton and wool and nylon. Və sonra o qərara gəlib ki, pambıq, yun və nylon əlavə etsin. With just one type of dye. Sonra tutor sual verir ki, sadəcə olaraq bir boyadan mı yəni istifadə edəcəm, bir növ boyadan mı? O da deyir ki, various types. Xeyr, müxtəlif növdə boyalardan istifadə edəcək. Deməli, buradan belə bir nəticəyə gəlirik ki, Jim müxtəlif, yəni müxtəlif sayda boyalardan və müxtəlif növdə fiber iprik deməkdir, ipriklərdən istifadə edibdir. Ona görə bizim cavabımız olacaq nə? A variantı. Məsələn, B variantında deyir ki, different dyes, düzdür, burada müxtəlif boyalar deyir, amma one type of fiber, bir növ iplik nəzərdə tutur, amma bu səhvdir. Çünki bayaq listingin transkriptində də baxdığımız kimi orada bir növ fiber yox, müxtəlif növ fiberdən istifadə edir. Yəni, digər variantların hamısına bir-bir nəzərə keçirsə, hərəsinin birində bir dənə boya deyir və yaxud da müxtəlif sayda boya deyib, digərini daha çox və ya daha az verir. Q
Keçin ikinci suala baxaq. İkinci sualda deyir ki, what first inspired Jim to choose this project? İlk dəfə Jim'i bu proyekti seçməyə nə ruhlandırır? Bu sualımızın isə cavabı məhz buradadır. Tutor sual verir ki, why did you choose that topic? Nə üçün sən bu mövzunu seçdin? Sonra isə Jim deyir ki, well, I got a lot of useful ideas from the museum, you know, at that exhibition of textiles. Deyir ki, sən bildiyin kimi mən tekstil sərgisində müzeydə müxtəlif ideyalar əldə etdim. But I have always been interested in anything to do with color. Amma deyir, həmişə rənglərlə bir şey etməyə marağım olubdur. Years ago, illər əvvəl, I went to a carpet shop with my parents when we were on holiday in Turkey and I remember all the amazing colors. Deyir, illər əvvəl mən valideynlərimlə Türkiyədə tətildə olanda bir xalça dükkanına getdik və oradakı rənglər məndə maraq oyandırdı və hələ də xatırlayıram o rəngləri. Deməli, məhz buna görə, xalça mağazasında gördüklərinə görə onda bu topiki seçməkdə maraq oyanıbdı. Yəni, cavabımız nə olacaq? Severanto Carpets, he saw on holiday. Tətildə gördüyü xalçalar onda proyektdə maraq oyadıbdı. Üçüncü, what problem did Jim have with using tartrazin as a fabric dye? Bir zavod boyası kimi tartrazin istifadə edərkən Jim hansı problemi oldu? Gəlin görək, tartrazin bizdə, listeningdə, hardadır? Fikir versək, burada tutor tartrazin sualını verir və sonra Jim başlayır bu haqda danışmağa. Buranı da işarələyək. Deyir ki, yeah, I used it on cotton first. Deyir, bəli, mən ilk dəfə onu pambıqda istifadə etdim. It came out a great color. O deyir, çox möhtəşəm bir rəngə çevrildi. But when I rinsed the material, the color just washed away. Amma deyir, mən bu materialı, yəni pambığı yuyanda rəng yox oldu. Yəni, ortadan yox oldu, görünməz hala gəldi. Deməli, bunun cavabı da nə olacaq? Cavabımız olacaq B variantı. B-də deyir ki, it was not a permanent dye on cotton. Bu pambıqda daimi bir boya deyildi. Deməli, yuyanda əgər yox olursa, deməli, boyamız daimi, yəni qalıcı bir boya deyil. Digər variantlara bir-bir baxsaq, hamısı səhvdir. Məsələn, A-da deyir ki, it caused a slight allergic reaction. Deyir, bu allergik bir reaksiya səbəb oldu. Xeyr, elə bir şey yoxdur. Yəni, öz gözümüzlə də gördüyümüzə görə, tartrazinin yuyanda rəngi getdiyi üçün Jim onunla problem yaşayır. Yəni, onu istifadə etmir bir də. Dördüncü sualda nə deyir? When doing his experiments, Jim was surprised by. Deyir ki, Jim öz təcrübələrini edərkən onu nə təəccübləndirdi? Gəlin buna baxaq, listening transkriptində. Bu sualımızın cavabı isə, baxın, buradadır. Və onu təəccübləndirən nə idi? Onu təəccübləndirən bu idi ki, o təbii boya hazır, çulundurdan təbii qırmızı boya hazırlayarkən görür ki, demək olar çulundurun çox hissəsini, yəni çox ərzaq istifadə edir və o bunun belə olacağını gözləmirmiş. Bu qədər çox ərzağın istifadə olacağını gözləmirmiş. Ona görə cavabımız olacaq A variantı. Dördüncü sualda cavabımız A olacaq. A-da nə deyir? How much material, natural material was needed to make the dye? Bir boyanı etmək üçün nə qədər təbii materialın istifadə olunduğu. Yəni, bununla ilk dəfə rastlaşanda, bu situasiyayla nə qədər çox material istifadə olunan rastlaşanda Jim həqiqətən təəccüblənir və belə bir vəziyyəti gözləmirmiş. Beşinci sual. Which of the following questions doesn't the dialogue have an answer to? Aşağıdakı suallardan hansının dialogda cavabı yoxdur? Məsələn, A variantında deyir ki, why did Jim wanna visit the tutor? Nə üçün Jim tutoru yanına getmək istəyir, onu görmək istəyir. Ona görə ki, onun proyektini ona göstərmək istəyir. B variantında, what idea did Jim give up on tartrazin? Nə üçün Jim tartrazinə istifa edir? Yəni, onu artıq istifadə etmir. Ona görə ki, biz dedik ki, o paltarı yanda görür ki, onun rəngi qalıcı deyil. Məhz bunun üçün də istifadə etməyi buraxır. Sənə deyir ki, what was the research topic of Jim's project? Jim'in proyektinin araşdırma mövzusu nə idi? Araşdırma mövzusu
tekstil design idi. Dev ayıntında ise deyir ki, what information does the tutor doubt Jim gave? Jim'in verdiği hansı informasiya tutoru şübhələndirdi? Artıq bu sualın cavabı yoxdur. Çünki yəni listingdə özünüz də gördüyünüzə görə, yəni dən listing sualı transkriptini yenə açın. Yəni transkriptdən baxsaq, burada şübhə ilə bağlı heç bir şey yoxdur. Tutorda heç bir şübhə yaranmır. Ona görə də D variantının cavabı yoxdur. Gəlin keçək indi danışaq mətnimiz haqqında. Deməli, generally there are so many things to decide and solve. Ümumən, there are so many things to decide and solve. Ümumən, ətrafda, yəni ətraf aləmdə çox şey var ki, qərar vermək və yaxud da həll etmək üçün çox şey var. It's impossible for humans to devote time to each decision and problem. Deyir ki, it's impossible. Bu mümkün. İnsanlar üçün mümkünsüzdür ki, onlar hər qərara və hər problemə öz vaxtlarını sərf etməkləri insanlar üçün mümkünsüzdür. Therefore, buna görə də humans have several quick mental tools to solve the problems which are called heuristics. Buna görə də insanların bir neçə cəld mental vasitələri var to solve the problem, problemləri həll etmək üçün, hansılar ki heuristiklər, yəni kəşfə yönümlü üsullar adlanırlar. Heuristics are useful for several reasons, but they also lead us to make errors, which are often referred to as biases. Kəşfə yönümlü üsullar, yəni heuristiklər, faydalıdırlar. For several reasons, bir neçə səbəbdən, yəni faydalıdırlar. But, amma, they also lead us to make errors. Amma onlar həmçinin bizə bəzi səhvlər elətdirirlər, səhvlər etməyimizə səbəb olurlar. Which are often referred to as biases. Hansılar ki, çox vaxt ön yarğı və yaxud da ki, səhv anlama kimi bəhs edilir. In 1974, Daniel Kahneman and Amos Tversky considered that there are three major heuristics that we often use in day-to-day life, which are availability heuristics, anchoring and adjustment, and representative heuristics. Deməli, 1974-cü ildə Daniel və Amos belə hesab edir ki, üç dənə əsas kəşf yönümlü üsul var. Bunlar hansılar ki, biz tez-tez gündəlik həyatımızda istifadə edirik. Bunlar hansılardır? Bunlar availability heuristics, yəni uyğunluq vasitə üsulları, sonra sabitləmə, yəni kökə dayanan üsullar və nizamlama üsulları və nümayəndə üsulları. In availability heuristics, people judge the probability of the event based on what they can remember. Deməli, birincidə, yəni uyğunluq üsullarında insanlar judge, mühakimə edirlər probability of the event, hadisənin baş vermə ehtimalını mühakimə edirlər based on, əsaslanaraq what they can remember. Xatırladıqları şeylərə, yəni nə xatırlaya bilirlərsə, sırf o xatırladıqlarına əsasən hadisənin baş vermə ehtimalını mühakimə edirlər. This often leads to errors. Bu tez-tez səhvlərə səbəb olur. Because they make a judgment with a limited amount of data. Çünki onlar yalnız müəyyən limitli sayda, yəni çox az sayda informasiya ilə mühakimə aparırlar. In this heuristic, people may overestimate the probability of events that are actually improbable and also underestimate the likelihood of events that are actually probable. Deməli, bu kəşf yönümlü üsullarda insanlar overestimate the probability of events. İnsanlar hansısa bir hadisənin, hansı ki baş vermə ehtimalı çox aşağıdır, bunu yüksək qiymətləndirirlər. Amma hadisələri, hansısa ki baş vermə ehtimalı yüksəkdir, bunu aşağı qiymətləndirirlər. Yəni, göz ardı edirlər. The notion of anchoring and adjustment heuristics state that people make decisions based on anchors or reference points. Deməli, kökə dayanan və tənzimləmə
yönümlü üsullarda əsas fikir nədir? Burada insanlar decision, qərarlar qəbul edirlər. Deməli, əsas reference, nümunə məsələlərə əsasən qərarlar qəbul edirlər. Those reference points are derived from the memory. Deyir ki, bu nümunə məsələlər yaddaşdan törəyir, xatirələrdən, yaddaşlardan törəyir və adjusting in a way to fix the criteria of decision, qərar kriteriyasını düzəltmək üçün müəyyən yolda nizamlanırlar. Representative heuristics expound that, deməli, nümayəndə, yəni kəşf yönümlü üsulların nümayəndə üsulunda nə izah olunur? Bu izah olunur ki, insanlar, people determine, insanlar müəyyən edir, the probability of events or outcome, hansısa bir hadisə və nəticənin baş vermə ehtimalını müəyyən edirlər. By comparing to the event, hadisəni müqayisə etməklə, that they already know, artıq bildikləri bir hadisə ilə müqayisə etməklə, digər bir hadisənin baş vermə ehtimalını müəyyən edirlər. Mətnimiz bura qədər. Yəni, burada bitdi. İndi isə gəlin mətnə bağlı suallara baxaq. 6-cı sualda nə deyir? Decide whether the statements are true or false. Aşağıdakı fikirlər doğrudur, yoxsa səhvdir? Gəlin, baxaq. Deməli, birinci cümlədə nə deyir? Humans solve the problems quickly by using heuristics. İnsanlar kəşf yönümlü üsullardan istifadə etməklə problemləri cəld həll edir. Bəli, bu doğrudur. Məsələn, buradakı cümləmizə baxsaq, deyir ki, therefore, humans have several quick mental tools. Cəld mental vasitələri var problemləri həll etmək üçün, hansılar ki, heuristik adlanır. Bəli, bu doğrudur. Deməli, bir də olacaq true. İkincidə, there are three major heuristics, 3 əsas kəşf yönümlü vasitələr var. Bəli, bu da düzdür. Mətnə baxsaq, deyir ki, there are three major heuristics. Deməli, 2 də turudur. Üçüncü, Daniel and Amos couldn't identify the major heuristics. Deyir ki, Daniel və Amos əsas kəşf yönümlü vasitələri identifikasiya edə bilmədi. Amma əksinə, burada deyir ki, 1974-də Daniel və Amos bu vasitələri identifikasiya edib və yaxud da nəzərə alıblar. Deməli, üçüncü false-dur. Gəlin, bunu düzəldək. Deməli, üçüncü olacaq false. Dörddə nə deyir? Heuristics are useful for very few reasons. Deyir ki, dörddə bu vasitələr çox az sayda səbəblər üçün faydalıdır. Amma burada deyir ki, heuristics are useful for several reasons. Bir neçə səbəb üçün faydalıdır. Deməli, çox az sayda yox, müəyyən sayda səbəb üçün faydalıdır. Ona görə 4 olacaq false. Deməli, ümumi baxsaq A, B, B, o da olacaq B variantında. 6-cı sualımızın cavabı B variantıdır. Keçək 7-ci suala baxaq. Complete the sentence according to the passage. Deməli, cümləni mətnə əsasən tamamlayacaq. Və bu cümlə olduğu kimi, demək olar ki, olduğu kimi mətnin sonuncu cümləsidir. Gəlin, baxaq. Belə işarələyim. Baxın, burada deyir ki, representative heuristics describe that people. Sadəcə o, burada describing, yəni expound yazılıb. İkisi də təxmini eyni mənanı verir. People determine the outcome of the event. People determine, burada probability of event'ın yerinə outcome of event yazıb, yəni cümləni biraz qısaldıb. By-dan sonra nə var? Comparing to the event that they already know. Hansı ki, eyni hissəni olduğu kimi gətirib B variantında yazıblar. Yəni, deməli elə cavabım nə olacaq? B variantı olacaq. 8. Choose the correct statement according to the passage. Mətnə əsasən düzgün fikri seçin. Baxaq. A variantında deyir ki, heuristics never lead anyone to make mistakes. Deyir ki, bu vasitələr heç vaxt insanların səhv etməsinə səbəb olmur. Amma mətndə nə deyirdi? Mətndə deyir ki,
They also lead us to make errors. Həmçin onlar bizim səhv etməmizə səbəb olur deyir. Amma burada deyir səbəb olmur. Deməli, variantı səhvdir. Gəlin, üstdən belə xət çəkək. Deməli, burada A variantı yanlışdır. B variantında It's possible for humans to devote time to each decision and problem. It's possible. İnsanlar üçün mümkündür ki, onlar hər qərar və yaxud da problemə vaxt sərf etsinlər. Xeyr, bu səhvdir. Nəyə görə səhvdir? Çünki burada it's impossible deyir, amma burada it's possible deyir. Ona görə B variantı yanlışdır. C variantında nə deyir? C variantındakı cümlə olduğu kimi mətndə var. Sadəcə olaraq bir fərq nədədir? Təxmin olaraq olduğu kimi var, biraz qısaldıqlar bəzi yerlərdən. Məsələn, burada unlimited amount of data deyir. Mətndə isə limited amount of data deyir. Deməli, C variantı da səhvdir ki, unlimited yox, təkcə limited olsa, onda doğru olardı. D variantı... People can understand. D variantı düzdür, çünki D variantı da burada var və o hansıdır? Mətnin sonuncu cümləsinə baxsaq, burada bu abzasda söhbət availability-dən gedir və burada sonuncu cümləyə baxsaq, məhz bu hissə keçir. Deyir ki, can underestimate the likelihood of events that are actually probable. Underestimate the likelihood of events that are actually probable. Deməli, elə cavabımız D variantı olacaq. Yerdə isə səhv nədədir? Gəlin, bunu da baxaq. Yerdə deyir ki, people make mistakes based on anchors or reference points. Amma bu cümlədə deyir ki, people make decisions based on anchors and or reference points. Yəni, make decisions yazılıb burada. Amma Y variantında make mistakes yazılıb. Məhz buna görə, yəni mistakes sözünə görə Y variantı olacaq yanlış. Keçək baxa 9-cu suala. Burada bizə dırnaq işarəsi içərisində bir cümlə verilib və bu cümlənin açıqlamasını soruşur. Yəni, nəyi ima edir, bunu soruşur. Cümlənin tərcüməsi belədir. This often leads to errors because they make a judgment with a limited amount of data. Deyir ki, bu tez-tez səhvlərə səbəb olur. Çünki onlar çox az miqdarda məlumat ilə mühakimə edirlər. Tamam, baxaq. Alda deyir ki, people often make errors. Aha, düzdür. İnsanlar tez-tez səhv edirlər. Burada birinci cümlədə deyir ki, tez-tez səhvə səbəb olur. Deməli, səhv edirlər. Because they have enough information. Çünki onların kifayət qədər məlumatı var. Xeyr, biz dedik ki, yetərsiz sayda məlumatı olduqları üçün. Deməli, A yanlışdır. B-də deyir ki, people occasionally make mistakes. İnsanlar nadir halda səhv edirlər. Biz dedik, axı, tez-tez, often, tez-tez səhv edirlər. Deməli, B-də səhvdir. C-də deyir ki, people sometimes make mistakes. Bəzən səhv edirlər. Xeyr, bizə tez-tez sözü lazımdır. D-də deyir ki, people frequently make mistakes. Aha, frequently tez-tez deməkdir. İnsanlar tez-tez səhv edirlər. If they have... Insufficient information, əgər onların yetərsiz məlumatı varsa, yetərsiz sayda məlumatı varsa. Bəli, bu düzdür, elə cavabımız D variantıdır. Y-yə baxsaq, Y-də isə deyir ki, because of unlimited, ki, verin limited-in antonimi yazılıb. Yəni, ona görə də baxan kimi Y variantında çıxa bilərik. Deməli, cavabımız olacaq D variantı. 10-cu sual. Which of the following questions does the passage answer? Aşağıdakı suallardan hansının mətndə cavabı var? Birinci sualda nə deyir? Birinci sualda deyir ki, How many major heuristics do we use in day-to-day life according to Daniel and Amos? Daniel və Amos'a görə biz gündəlik həyatımızda hansı əsas kəşf yönümlü vasitələrdən istifadə edirik? Bunlar təbii ki, mətndə var idi. Availability, anchoring and adjustment, bir də representative. Yəni, hamısının adı keçir. How many? Və təbii ki, burada sayı da var idi. Baxın, there are three major heuristics. 3 dənə. Deməli, birinci sualın cavabı var. Keçək, baxaq, ikinci sual.
Do heuristics lead to make errors? Heuristikler, yani bu vasiteler səhv etmeye səbəb olur mu? Bəli, səbəb olur. Baxın, burada mətndə fikir versək deyir ki, they also lead us to make errors. Z deyəndə də söhbət heuristikdən gedir. Bunu necə bilərsiniz? Çünki sizin əvvəlki cümlənizdə fikir versiniz, artıq burada söhbət heuristikdən gedir. Deməli, cümlənin davamında da əvəzlik onu əvəz edir. Yəni, Z onu əvəz edəcək. They also lead us to make errors. Onlar bizim səhvlər etməyimizə səbəb olur. İkinci sualda da deyirdi ki, onlar səhv etməyə səbəb olur mu? Bəli, olur. Yəni, ikinci sualın da cavabı var. Üçüncü sualda, how many errors do people make in day-to-day life? İnsanlar gündəlik həyatda neçədən səhv edirlər? Bu sualın cavabı yoxdur, çünki mətndə də fikir verdisə, biz errorlar sadəcə olaraq səhvlərdən danışdıq. Amma neçə dənə səhv edilir, müəyyən sayı vermədik biz. Dördüncü sual, how do people judge the probability of the event in availability heuristics? İnsanlar availability heuristikdə hadisənin baş vermə ehtimalına necə mühakimə edirlər? Bu haqda da bəli məlumat var, baxın. Bu hissəyə baxsanız, burada artıq onların mühakiməsi, necə mühakimə edirlər, bu haqda ətraflı danışılır. Ona görə 4-cü sualımızın da cavabı var. 5-ə baxsaq, why do people not use heuristics when they change their job? İnsanlar nə üçün işlərini dəyişəndə bu cür vasitələrdən istifadə etmirlər? Bu sualın cavabı yoxdur. Nəyə görə? Çünki biz mətnə baxsaq, heç mətndə söhbət işdən getmir ki, biz deyək ki, hə, deməli, nəsə bunun üçün cavab axtara bilərik. Mətndə heç işdən də danışılmadığı üçün, deməli, 5-ci sualın da cavabı yoxdur. Burada cavabımız nə olacaq? 1, 2, 4, yəni C variantı. Keçək danışaq indi ikinci mətnimiz haqqında. Gəlin ilk növbədə tərcüməsinə baxaq, sonra suallarına. Aha. Schopenhauer says in his essay of education that ideas are formed only after the observations. Deməli, Schopenhauer deyir ki, o təhsillə bağlı yazısında deyir ki, ideyalar, yəni fikirlər are formed, formalaşır, yalnız müşahidələrdən sonra formalaşır. For him, observation is deserved for being in the first place. Ona görə müşahidələr ilk yerdə durmağı, ilk yerdə olmağa layiqdirlər. He contrasts two types of individuals. O, iki növdə şəxsi müqayisə edir. An individual who has his own experience and an individual who has learned and heard from others. Bir şəxs kimin ki öz şəxsi təcrübəsi var. Digər şəxs kim ki has learned, heard from digərlərindən öyrənir və eşidir. He praises former types of individuals because whatever ideas he has gained comes from his own experience. He praises o tərifləyir former types of individuals. O birinci növə aid olan şəxsləri tərifləyir, çünki onların ideyası öz şəxsi təcrübələrindən gəlir. Yəni, öz şəxsi təcrübələrindən bu hər nə fikirləri varsa, onları öz şəxsi təcrübələrindən əldə edirlər. So, buna görə də he can use the ideas correctly. Buna görə də həmin şəxslər bu ideyaları düzgün şəkildə istifadə edə bilər. On the contrary, əksinə, latter types of individuals ideas, ikinci növə aid olan şəxslərin fikirləri are not derived from their own experience. Onların öz şəxsi təcrübələrinə törəmir. So, there is a possibility that they will apply those ideas wrongly. Buna görə də burada bu fikirlərin səhv şəkildə tətbiq ediləcəyi mümkünlüyü var, ehtimalı var. He criticized teachers by stating that teachers are stuffing the ideas to the young mind rather than developing their acuity and discernment. O, müəllimləri tənqid edir. Nəyə görə tənqid edir? Müəllimləri tənqid edir ona görə ki,
Müəllimlər bəzən yəni belə deyək, uşaqların zəkası, ağlı daha cavan olur, düzdür. Və müəllimlər onların müəyyən ideyalar, müəyyən fikirlər, onların beyninə müəyyən fikirlər salmağa çalışırlar və onlar heç cəhd etmirlər ki, bu şagirdlərin, tələbələrin öz zəkasını və mühakimə qabiliyyətini inkişaf etdirsinlər. The focuses attention on that the principal point in education is one's knowledge of the world begins at the right end. Deməli, o əsasən bunu vurğulayır ki, təhsildə başlıca məsələ budur ki, dünya biliyində hər hansı bir şəxsin biliyi doğru sondan başlayır. This should be the aim of education və bu təhsilin məqsədi, əsas başlıca məqsədi olmalıdır. Teachers should encourage students to observe their surroundings and to form ideas based on that. Və müəllimlər şagirdləri ruhlandırmalıdırlar ki, öz ətraf aləmlərini müşahidə edə bilsinlər və bunun əsasında, yəni bu müşahidələr əsasında öz fikirləri formalaşsın. One must take care of children not to use words which they don't know the clear meaning of. Və hamı bu uşaqların qayğısına qalmalı, onlara diqqət eləməlidirlər ki, onlar mənasını bilmədikləri sözləri istifadə etməsinlər. Learning words is not going to be useful. Və bu cür mənasını bilmədikləri sözləri öyrənmək təbii ki, faydalı olmayacaq. One needs to understand the words. Onlar sözləri başa düşməlidirlər. One's observation precedes one's idea. This shouldn't be the reverse. Birinin müşahidəsi digərinin fikrini qabaqlamalıdır və bunun əksi mümkün olmamalıdır. About memory, he said that it should be greatly exercised from an early age. Və yaddaş haqqında o deyir ki, bu erkən yaşlardan məşq edilməlidir yaddaş üzərində. We should carefully consider what needs to be retained. Və biz diqqətlə nəzərə almalıyıq ki, nələr əsasdır, yəni biz nələri öyrənməliyik və yaxud da ki, nələri özümüzdən uzaq tutmalıyıq yaddaşımızdan. There are ideas which last long. Bəzi fikirlər var ki, onlar uzun müddət davam edir. It is essential to select the important and significant ideas to keep them in memory. Bu vacibdir ki, mühüm və lazımlı, vacib fikirləri yaddaşımızda saxlamağı seçək. This selection should be made by the masters in every branch of knowledge. Və bu seçim biliyin hər bir sahəsində ustalar tərəfindən edilməlidir. Almost and always, one's maturity of knowledge is the work of one's experience alone. Və hardasa həmişə birinin biliyinin yetkinliyi yalnız digərinin təcrübəsinin əsəridir. Aha, mətnimizin tərcüməsi bitdi. Gəlin indi suallara baxaq. 11-ci sualda deyir ki, decide whether the statements are true or false. Aşağıdakı fikirlər düz və ya səhvdir. Buna baxaq. 1-ci, Schopenhauer contrasts two types of individuals. Deməli, Schopenhauer deyir ki, iki növ şəxsi müqayisə edir. Bəli, iki növ şəxsi müqayisə edirdi. Mətnə yenidən qayıtsaq, deyir ki, he contrasts two types of individuals. Bəli, deməli, birinci turudur. İkinci, Schopenhauer criticizes former types of individuals. İkincidə deyir ki, Schopenhauer ilk növdəki şəxsləri tənqid edir. İlk növdəki şəxsləri tənqid edir. Bu səhv olacaq, false olacaq. Nəyə görə? Çünki he praises former types. Mətində deyir ki, o ilk, yəni birinci şəxsləri tərifləyir, praise tərifləmək deməkdir. Yəni, onları tənqid etmir, əksinə tərifləyirdi. Deməli, ikinci false olacaq. Üçüncü, teachers should prevent students from observing their surroundings. Müəllim şagirdlərin öz ətraf aləmlərini müşahidə etmələrinin qarşısını almalıdır. Amma əksinə, burada deyir ki, teachers should encourage. Müəllimlər onları ruhlandırmalıdır ki, ətraflarını müşahidə etsinlər. Burada isə deyir ki, prevent qarşısını almalıdır. Deməli, 3 yanlışdır, false.
Dördüncüye baxaq. It's integral to select the important significant ideas to keep them in memory. Deməli, vacib və mühüm fikirləri yaddaşda saxlamaq üçün seçmək vacibdir, lazımdır. Bəli, bu doğru olacaq. Çünki bu cümlənin eynisi burada yazılıb. Sadəcə olaraq burada essential, burada integral yazılıb. Hər ikisi sinonimdir, hər ikisi də vacib, mühüm mənasını verir. Ona görə burada true-dur. Və ümumi cavabımız isə olacaq C variantı. Sonra 12-ci suala baxaq. Yenə düzgün variantı soruşur. Schopenhauer praised the individuals who... Schopenhauer tərifləyirdi. Hansı şəxsləri tərifləyirdi? He praised former types of individuals because whatever ideas he has gained comes from his own experience. Çünki onların ideyaları öz şəxsi təcrübələrindən gəlirdi. Gain ideas from his own experience. Öz şəxsi təcrübələrindən fikirlər əldə edirdilər. Yəni, cavabımız A variantı olacaq. 13. Everyone must take care of children not to use words. Hamı uşaqlara diqqət etməlidirlər ki, sözləri istifadə etməsinlər. Hansı sözləri istifadə etməsinlər? Biz az öncə mətndə də dedik ki, one must take care of children not to use words which they don't know the clear of meaning. Öz mənasını bilməyən sözlərə, yəni hansı ki təmiz, aydın olaraq bir sözün mənasını bilmirlərsə, onu istifadə etməməlidirlər. Və bu birləşmə olduğu kimi elə C variantında var. Which they don't know the clear meaning of. 14. What does the phrase focus attention on mean in the passage? Deməli, mətindəki bu söz nə mənanı verir? Bu, vurğulamaq, diqqət yetirmək bu mənanı verir. Vurğulamaq isə emphasize B variantındadır. A variantında regret, peşman olmaqdır. C-də resist, müqavimət göstərməkdir. Daha sonra strive, müəyyən çaba göstərməkdir. Mount isə qurmaq, birləşdirmək mənalarını verir. 15. Which of the following questions does the passage answer? Aşağıdakı suallardan hansıların cavabı var? Birinci də deyir ki, how many individuals does Schopenhauer contrast? Schopenhauer neçə şəxsi müqayisə etdi? Bəli, bunun cavabı var. Burada dedi ki, 2 dənə şəxsi müqayisə etdi. Deməli, 1 doğrudur. Bunu işarələyək. İkincisi də deyir ki, what did he criticize the teachers for? O müəllimləri nə üçün tənqid etdi? He criticized teachers by stating that teachers are stuffing the ideas they want. Ona görə tənqid etdi ki, müəllimlər həmişə uşaqlarda uşaqların öz zəkasına və yaxud mühakimə qabiliyyətini inkişaf etdirmək əvəzinə onların yaddaşına nəsə müəyyən fikirləri yerləşdirməyə, yeritməyə çalışırlar. Və o tənqid etdi ki, yəni bunun əvəzinə onlarda mühakimə qabiliyyətini, öz zəkalarını inkişaf etdirsəz daha yaxşı olar. Deməli, ikinci sualında cavabı var. Üçüncü, which individuals does he praise? Hansı şəxsləri təriflədi? Bəli, bunda cavabı var. He praised former types of individuals. Yəni, birinci növ şəxsləri, hansılar ki, öz şəxsi təcrübələri var, onları tərifləyirdi. Deməli, üçündə cavabı var. Dördə deyir ki, which teachers does he want to see at every university? Necə bir müəllim görmək istəyir universitetlərdə? Burada heç söhbət universitetdən getmədi. Deməli, yəni, səhvdir bu. 5-də, how many words are enough for children to express their ideas? Bir, uşaqların sözləri ifadə etmələri üçün. Daha doğrusu, how many words are enough for children to express their ideas? Hə, uşaqların öz fikirlərini ifadə etmələri üçün neçə söz bilmədilər, neçə söz kifayətdir onlar üçün. Bunun da cavabı yoxdur, çünki mətndə konkret olaraq söz sayı deyilmir ki, məsələn, 5 söz, 2 söz və s. Ona görə 5-də cavabı yoxdur.
Deməli, cavabımız nə olacaq? 1, 2, 3, yəni A variant. Aha, deməli, bu mətni də burada bitirdik. Gəlin indi isə baxaq qapalı tipli test tapışıqlarına. Burada birinci yerdə 16-cı sualımız nədir? Choose correct tense forms. Zamanlara bağlı bir testdir. Və biz zamanlara keçəndə və bizə verilən cümlə ilk növbədə deyək ki, bu cümlə zaman budaq cümləsidir. Və zaman budaq cümləsini keçəndə demişik ki, zaman budaq cümləsində müəyyən bağlayıcılar var ki, bu bağlayıcıların köməyi ilə budaq cümlə baş cümləyə bağlanır. Məsələn, by the time elə bu bağlayıcılardan biridir. Və burada we.there bu mənim budaq cümləmdir. They already all the tickets bu baş cümlədir. Deməli, bağlayıcıdan sonra yazılan cümlə olur budaq cümlə, digər cümlə isə olur baş cümlə. Və zamanlara bağlı əsas bilməli olduğunuz bir şey də bu olsun ki, zaman budaq cümləsində biz mütləq zaman uzlaşmasına fikir verməliyik. Yəni, bu deməkdir ki, məsələn, bu mənim baş cümlə, burada bağlayıcı, burada da budaq cümlə. Bu arada onu da qeyd edim ki, budaqla başın yeri dəyişə bilər. Bu sizə çaşdırmasın. Əgər mənim baş cümləm indiki zamanda və yaxud da gələcək zamanda olarsa, budaq cümləm də yalnız indiki zaman işlənə bilir. Yox, əgər mənim baş cümləm keçmiş zamanda olsa, budaq cümləmdə də keçmiş zaman işlədilməlidir. Deməli, bunu biraz yuxarı çəkək ki, tam görünsün. Deməli, nə dedik? Dedik ki, əgər baş cümləm indiki və yaxud da gələcək zamandadırsa, budaq cümlədə indiki zaman ola bilər. Yox, baş cümləm keçmiş zamanda olarsa, budaq cümlədə də mütləq keçmiş zaman yazılmalıdır. Məsələn, birinciyə baxsaq, birincidə nə deyir? Had sold, bu keçmiş bitmiş zamandır. Reached isə keçmiş sadə zamandır. Deməli, hər iki tərəfdə keçmiş zamandadır. Ona görə birincini doğru kimi götürə bilərəm. Çünki biz dedik, baş cümləmiz keçmişdə olsa, budaq da keçmişdə ola bilər. Daha doğrusu da keçmişdə olmalıdır. İkinci, have sold indiki bitmiş, reached isə keçmiş zaman. Deməli, bir tərəf indikidə, bir tərəf keçmişdədir. Və biz dedik ki, keçmişlə indiki heç vaxt uzlaşmır. İki, ona görə yanlışdır. Əslində, keçmişlə indiki bir situasiyada ola bilsin, uzlaşsın. Gəlin, bu haqda da deyim. O vaxt o mümkün ola bilər ki, keçmişlə indiki olsun. Mənim bağlayıcım əgər since olarsa, yəni, əgər bağlayıcım since olarsa, since-dən sonra yalnız zaman olaraq past simple qeyd olunur, sadə keçmiş sadə zaman. Since-dən əvvəl isə bitmiş zaman qeyd olunur. Və bu bitmiş zaman indiki bitmiş də ola bilir, keçmiş bitmiş də ola bilir, fərqi yoxdur. Yəni, mən burada indiki yazıb, burada keçmiş yaza bilərəm. Amma bu yalnız o vaxt mümkün olur ki, bağlayıcım since olsun. Yerdə qalan bağlayıcılarla bu situasiya mümkün deyil. Yazıla bilməz. Keçək üçüncüyə baxaq. Üçüncüdə will have sold gələcək bitmiş zamandır. Reach indiki zamandır. Yəni, bir tərəf gələcəkdə, bir tərəf indikdədir. Biz dedik ki, əgər baş cümləm gələcək zamanda olsa, budaq cümlə indiki zamanda olur. Ola bilər. Deməli, 3 doğrudur. Dördə baxsaq, had sold keçmiş bitmiş zamandır. Reach isə indiki zamandadır. Və biz dedik ki, keçmişlə indiki uzlaşa bilməz. Deməli, cavabımız burada nə olacaq? 1, 3, yəni A variant. Keçək 17-ci suala, complete the sentence, cümləni tamamlamaq. Bu nədir? Tamamlıq budaq cümləsinə bağlı bir test tapışırıqdır. Və tamamlıq budaq cümləsində biz demişik ki, birinci əsas qaydamız odur ki, bağlayıcıdan sonra xəbər yazılmaz. Bağlayıcıdan sonra xəbər gəlməz. Olmaz.
Amma və lakin bağlayıcıdan sonra xəbər o vaxt gələ bilər ki, bu bağlayıcı mənim cümləmdə mübtəda vəzifəsindən çıxış eləsin. Bu tip bağlayıcılarda who-dur, what-dur, bunları misal göstərmək olar ki, hə, bunlardan sonra xəbər gələ bilər. Gəlin, indi baxaq. Məsələn, A variantı səhv olacaq. Nə üçün? Çünki burada whether bağlayıcımdır, özündən sonra will, xəbər və yaxud da belə deyək, köməkçi feil gəlib. Ona görə A variantına çıxacağım. B variantı hələ ki qalsın, çünki biz dedik ki, who-dan sonra xəbər gələ bilər. C variantı səhvdir. Nə üçün səhvdir? Çünki when və yaxud da what time-dan sonra indiki bitmiş olmaz. When-lə what time-dan sonra indiki bitmiş yazıla bilməz. Mütləq yadınızda qalsın. Bəzən tələbələr çaşır deyir ki, mənim o bütün bitmişlər olmaz. Amma yox, yalnız indiki bitmiş olmaz. Keçmiş bitmiş işlədilə bilər. Yəni, C variantına baxsaq, burada when bağlayıcımdır və cümləm hansı zamandadır? İndiki bitmişdədir. Məhz buna görə C variantını çıxıram. Çünki biz dedik ki, when və what time-dan sonra indiki bitmiş olmaz. D variantına baxsam, whom bağlayıcımdır, özündən sonra xəbər gəlib. Biz dedik, bağlayıcıdan sonra xəbər olmaz deyinə çıxırıq. Y variantı isə ona görə səhvdir ki, bəzi feylər var ki, onlardan sonra zət yazıla bilmir. Məsələn, want to know da bu feylərdən biridir və want to know-dan sonra da zət yazıla bilməz. Məhz buna görə cavabımız nə olacaq? B variantı olacaq. Keçək 18-ci suala. Choose the correct negative sentence. Düzgün inkar cümləni soruşur. Bu testə baxmamışdan əvvəl gəlin need haqqında biraz danışaq. İngilis dilində need ehtiyacı olmaq deməkdir və həm əsas fail kimi çıxış edə bilir, həm də modal fail kimi çıxış edə bilir. Bunu necə ayırd edirik? Əgər need-dən dərhal sonra verb 1 varsa, bu olur modal fail. Yoxdursa, olur əsas fail. Verb 1 nə deməkdir? Yəni, failin heç bir şəkici qəbul etməmiş, zamana görə dəyişməmiş forması deməkdir. Deməli, yenə deyirəm, əgər need-dən sonra verb 1 varsa, bu olur modal fail. Və modal fail kimi need-in inkarı özünü not inkar hissəciyə artırmaqla düzəlir. Və yenə need-dən sonra da dərhal nə gəlməlidir? Verb 1 gəlməlidir. Amma əgər need-dən sonra fail yoxdursa, gəlinə belə yazım, fail yoxdursa, istənilən bir şey gələ bilər, isim gələ bilər, əvəzlik gələ bilər və yaxud da başqa bir əsas fail gələr, amma ortada to yazılmaq şərti ilə. Nəyə görə? Çünki ingilisində demişik ki, ilə əsas fail yanaşı gəlməz. Əgər need-dən sonra dərhal sonra fail yoxdursa, deməli bu burada nədir? Əsas faildir. Və əsas fail kimi need-in inkarı do, does, did-lə düzəlir. Yəni, məsələn, don't need və yaxud da doesn't need, didn't need bu şəkildə olacaq. Gəlin, bir dənə nümunə cümlə yazaq. Məsələn, mən deyirəm ki, I need buy it. Bunu almağa ehtiyacım var. Baxıram, burada need-dən dərhal sonra nə gəlib? Verb 1 gəlib. Deməli, burada need nədir? Modal fail-dir. Amma əgər mən belə yazsam, I need to buy it, artıq burada need-dən dərhal sonra fail gəlmir. Need-dən sonra to gəlir, sonra fail gəlir. Deməli, burada bu əsas faildir. Və əsas fail kimi onun inkarı necə düzələcək? Do, does, did-lə. Cümləm indiki zamanda olduğu üçün və I ilə do işlədildiyinə görə I don't need to buy it yazacağım. Almağa ehtiyacım yoxdur. Birinci cümlənin inkarı necə olacaq? Need-dən sonra birbaşa fail gəldiyi üçün modal faildir və bunun inkarı need-in özünə not inkar hissəciyi artırmaqla düzəldiləcək. Və bir şey də qeyd edim. Son olaraq, bütün modal faillər özlərindən sonra verb 1 tələb edirlər. Bu da yadımızda qalsın. Gəlin, indi testin izahına baxaq. Birinci cümlədə nədir? He needn't to. Aha, biz dedik ki, needn't-dan sonra dərhal nə gəlməlidir? Verb 1.
Birinci cümləyə baxsaq, need-dan sonra verb 1 gəlməyib, to gəlibdir. Deməli, bir nədir? Avtomatik yanlışdır. Əgər burada to olmasa idi, pay gəlsə idi birbaşa ödəmək, onda düz olardı. İkinci, baxıram, could modal feyildir və biz dedik ki, modal feyillər özündən sonra həmişə verb 1 tələb edir. Burada baxsaq, could-dan sonra instinktorum əvəzlik gəlib, yəni feyil gəlməyib. Deməli, 2 də yanlışdır. Üçüncüyə baxsaq, he doesn't need. Aha, burada görürük ki, need-in inkarını does-la verib. Deməli, need burada əsas feyildir. Və əsas feyil kimi özündən dərhal sonra da feyil gəlməyib, ortada to yazılıb. Deməli, burada hər hansı bir səhvlik yoxdur, 3 düzdür. 4-də baxsaq, görəm ki, needn't yazılıb. Biz dedik ki, needn't özündən dərhal sonra verb 1 tələb edir. Check isə yoxlamaq deməkdir, verb 1-dir. Deməli, 4-də doğrudur. 18-də cavabımız nə olacaq? 3, 4, yəni C variant. Gecə 19-a baxaq. 19 biraz çaşdırıcıdır. Necə çaşdırıcıdır? Burada nöqtələrdən sonra students cəm isim gəlib və 1, 2, 3, 4, all, some, most, both hər biri cəm isimlə işlənir. Ona görə tələbələr birinci görəndə çaşırır. Bununla bağlı belə bir qeyd deyə bilərəm ki, əgər ismin qarşısında müəyyən təyinci yazılarsa, təyinci dedikdə nəyi nəzərdə tuturam? Məsələn, Z artikli yazıla bilər. Sonra yəriyə vəzifləri yazıla bilər, my, your, his, her və s. İşarə vəzifləri yazıla bilər, this, that, this və those. Deməli, belə təyinicilər gələrsə ismin qarşısında. Mən orada miqdar göstəricisi kimi yalnız üçünü yaza bilərim. Hansılardır bunlar? Ya all gate oluna bilər, ya both yazıla bilər, ya da half. Bu üçündən biri ola bilər. Deməli, əgər ismin qarşısında müəyyən təyinici olarsa, təyinici kimi Z yazıla bilər, my, your və yaxud da işarə vəziyi, hansı ki burada fikir versəz, bizim testimizdə işarə vəziyi qeyd olunub ismin qarşısında. Deməli, mən burada cəmi bu üç dənə miqdar göstəricisini qeyd edə bilərəm. Bu üçündən də yalnız ikisi var. Bir O var, bir də BOS var. Deməli, cavabımız nə olacaq? Y variant olacaq. 20. He showed us the house they bought was here. O, bizə göstərdi evi. Nəyi göstərdi? Deməli, burada nöqtələrdən əvvəl cansız bir ismimiz gəlib və cansız bir isim gəldiyi üçün mən burada which, that ya da boşluq yaza bilərəm. Which, that, boşluq dedikdə bunlardan bir 3 gəlib, bir də 4 gəlib saydıqlarımızdan. Ona görə də cavabımız nə olacaq? C variant olacaq. 21-ci sual. Choose the correct pairs of synonyms. Sinonim olan cütlükləri soruşur. Birincidə many threat. Hər ikisi də təhlükə, təhdid deməkdir. Deməli, bir doğrudur. Hər ikisi sinonimdir. İkincidə humidity, moisture. Hər ikisi rütubət, nəm mənasını verir. Deməli, sinonimdirlər. İki də doğrudur. Üçüncüdə acquire, obtain, əldə etmək deməkdir. Deməli, hər ikisi də sinonimdir. Üç də doğrudur. Dörddə prohibit, qadağan etmək. Disregard, görməməzlikdən gəlmək. Yəni, saymamazlıq etmək. Bunlar sinonim deyil. Beşincidə rival, rəqib deməkdir. Companion, yoldaş deməkdir. Və bunlar da sinonim deyil. Deməli, cavabımız nə olur? 1, 2, 3. 22-ci sual. Complete the dialogue. Do you know that Ragif has been operated on? Bilirsən mi, Ragif əməliyyat olub? Yes, I do. Bəli, bilirəm. What was the matter? Məsələ nədir? Aha, gəl indi baxaq görək biz bura bu suala uyğun hansı cümlələri yaza bilərik. Birincidə deyir ki, he had some problems with his friends. Dostları ilə bəzi problemi var idi. Bu səhvdir, çünki bir insan dostu ilə problemi varsa niyə əməliyyat olsun? İkinci, he had a pain in his kidneys. Onun böyrəklərində ağrı var idi. Bəli, bu düz ola bilər. Məhz buna görə əməliyyat ola bilər.
Üçüncü, he was very tired after doing morning exercise. Səhər məşqlərindən sonra çox yorğun idi. Xeyr, buna görə də insan əməliyyat olmaz. Dördüncü, he used to drink much alcohol, therefore he had a problem in his liver. O deyir, çox alkohol içirdi, tükətirdi. Buna görə də onun qaraciyərində problem var idi. Bəli, buna görə əməliyyat oluna bilər. Beşinci, he was fired from the place where he used to work. Fire işdən qovmaq mənasını verir və bunun hire olan versiyası, yəni hire, fının yerinə hı yazsın, bu isə işə almaq mənasını verir. He was fired from the place where he used to work. O, işlədiyi yerdən qovuldu. Bu isə səhv olacaq, çünki insan işlədiyi yerdən qovulduğu üçün əməliyyat olmaz. Deməli, cavabımız nə oldu? 2 və 4. 23-cü sual. Make-up story. Make-up story. Deməli, burada müəyyən cümlələr verir və biz bu cümləri düzgün ayrıcılıqda qurmalıyıq. Birinci burada gələcək nə? Birinci gələcək 5-ci. In 1823 in Scotland, there lived a man whose name was Carlos McIntosh. Deməli, 1823-cü ildə Şotlandiyada Charles McIntosh adında bir adam yaşayırdı. Sonra iki gələcək, deməli, birinci beş gəldi. Sonra iki, it often rained in Scotland and he got wet very often. Deməli, Şotlandiyada tez-tez yağış yağırdı və o buna görə tez-tez ıslanırdı. 2. Sonra 1 gələcək. Birincidə deyir, McIntosh rubberized his coat and it became waterproof. Deyir ki, o öz paltosunu burada belə deyək, rubberized o deməkdir ki, yəni öz kurtkasında, paltosunda və yaxud da rezinləşdirilmiş materialdan istifadə etdi. Və buna görə də onun geyimi artıq su keçirmirdi. Sonra 4. A lot of people liked it. Yəni, çoxlu insanlar bunu bəyəndi. And asked Charles to rubberize their coats. Və Charles'dan eyni şeyi onların geyimləri üçün də etməyi soruşdu, xahiş etdi. Sonra 3 gələcək. Since that time, people began to call rubberized coats McIntosh. Və bu zamandan bəri insanlar bu cür geyimləri onun adı ilə çağırmağa başladı. Yəni, McIntosh deməyə başladılar. Deməli, ardıcılımız nə olur? 5, 2, 1, 4, 3. 24. Choose the correct sentence in the passive voice. Məçhul növdəki cümlələri soruşur. Baxaq. Birinci cümlə məçhuldadır, düzdür. Bu vaxt məçhulda olmaya bilərdi ki, sual cümləsinin sonunda sifət gəlsə, məçhulda olmaya bilərdi. Amma immediately zərfdir, sifət deyil. Məhz buna görə də bir doğrudur. Bu cümlənin nəqli forması isə necə olacaq? Nəqli forması belə olacaq. The article about the financial situation in the country was printed immediately. Nəqli forması sizə belə olacaq. Deməli, maddi situasiya haqqında, yəni finansial situasiya haqqındakı məqalə, ölkədəki finansial situasiya haqqındakı məqalə dərhal çap edildi. Çap edildi deyirəmsə, hə, deməli, bu məçhullardır. Çünki məçhulda hansısa bir hərəkət kimsə tərəfindən edilir. İkinci suala baxsaq, bu zeri-zera tipli cümlədir. Sadəcə olaraq burada arın keçmişi, yəni V yazılıb. Və biz demişik ki, zeri-zera tipli cümlələr məçhulda işlədilmir. Ona görə ikinci yanlışdır. Üçüncü. Üçüncü də məçhul növdə deyil. Əslində, birinci tələbələr baxanda burada were, brought ardıcılığını görüb, düşünürlər ki, bu məçhuldadır. Amma gəlin belə bir şeydir. Əgər bu məçhulda olsaydı, mən bunu nəqli formaya çevirsəm, belə olacaqdı.
Those gifts were brought by him. Nəqli forması belə olacaqdı. Amma biz nəqli forması belə olacaqdı və biz belə mübtədaya baxsaq, görürük ki, mübtəda olan hissədə belə bir şey alındı. Those the gifts. Biz işarə əvəzliklərini keçəndə demişik ki, işarə əvəzliyi ilə ismin arasına artikl girə bilməz. Məhz buna görə də deməli burada mənim cümləmin nəqli forması belə deyil. Əslində bu cümlənin nəqli forması belə olacaq. Əslində bu cümlənin nəqli forması belə olacaq. Those were the gifts brought by him. Tərcüməsi isə belədir. Bunlar hədiyələrdir. Onun tərəfindən alınmış hədiyələrdir. Və burada brought feili sifət kimi çıxış edəcək. Alınmış mənası verəcək. Deməli, belə bir nəticəyə gəldik ki, burada üçüncü də məçhulda deyil. Amma dördüncü cümləmizə baxsaq, bəli, bu məçhuldadır. Nəqli forması isə belədir. These exam papers have been checked today. Bu imtahan vərəqləri bugün yoxlanılıb. Tərcüməsi isə belədir. Deməli, dördüncü cümləmdə məçhul növdədir və belə də baxsaq, məçhul növ strukturunu aydın şəkildə görərik. Çünki bitmişlərin məçhulunda biz demişik, ortaya bir dənə bin artırmaqla düzəldirik. 25-ci sual, match the logically correct index, düzgün, məntiq cəhətdən düzgün sonluğu tapmalıyıq. Baxaq. Birinci cümlədə deyir ki, the students accused the university, accused günahlandırmaq deməkdir. Şagirdlər universiteti günahlandırdı. Nəyə görə günahlandırdı? A-da deyir ki, sürətə və qayda qanuna tabi olmadıqları üçün. Yox, belə bir şey demərəm. B-də deyir ki, while entering the room as its door is low, qapı alçaqdır, buna görə qapıdan daxil olarkən, belə bir şey də demərəm. C variantında increasing the fee for the education. Aha, bəli, bu düzdür. Tələbələr universiteti günahlandıra bilər. Ona görə ki, təhsildə ödənişin qiyməti artıbsa, onda bu vəziyyət tələbələr üçün pis olar və acıqlandırıcı olar və bu situasiyada onlar universiteti günahlandıra bilərlər. İkinci, mind your head. Başına diqqət et. Burada artıq B variantı olacaq və az öncə də oxuduq ki, B-də deyir ki, while entering the room, otağa daxil olarkən, as its door is low, çünki onun qapısı alçaqdır. Başına diqqət et, otaqdan daxil olarkən, çünki onun qapısı alçaqdır. Üçüncüdə, drivers were fined by the police. Sürücülər polis tərəfindən cərimə edildi. Nə üçün? Yəqin ki, sürəti keçdiklərinə və qayda qanuna tabi olmadıqları üçün. O da olacaq A variantı. Digərlərinə baxsaq isə, deyə deyir ki, follow doctor's advice, həkimin məsləhətini izlə. Bu heç bir cümləyə uyğun gəlmir. Yeyə isə baxsaq, excellent conditions in the library, kitabxanada möhtəşəm əla vəziyyət. Məsələn, birincidə, əgər tələbələr günahlandırmayıb universiteti qiymətləndirsələr, onda yeni götürmək olardı ki, kitabxanadakı gözəl vəziyyətə görə universiteti qiymətləndirirlər. Amma universiteti heç vaxt kitabxanada vəziyyət pisdirsə, daha doğrusu vəziyyət yaxşıdırsa, günahlandırmazlar. Mövzusundan izahı bu qədər. Dinlədiyiniz üçün təşəkkür edirəm.